Köhne ilin son, yeni ilin ilk gününü kübarcasına, hoş ehval ruhiyede kaydetme arzusunda olanları Safir Saray Möhteşem Yeni Yıl Şovuna davet edir. Flamingo Palazzo, əsil yeni il şovsu təqdim edir. Ən sevilən ifaçılar, əyləncələr, oyunlar, hədiyələr, sürprizlər və ulduzlar. Sizə ən yaxşı yeni il gecəsi vəd edirik. Gəlin yeni ili birgə qarşılayaq. Əziz Bakılılar və şəhərimizin qonaqları, siz də yeni ili xoş və əyləncə dolu yaşamaq istəyirsinizsə, sizi 31 dekabr saat 19:30-da Arec Palaza dəvət edirəm. Ramil Nabran hamınızı 31 dekabrda Sofi Palaza dəvət edirəm. Yeni ildə başqa məşhurlar kimi mən də burada sizinlə bir yerdə. 31 dekabr, möhtəşəm yeni il gecəsi, Piano Palace.